kardeşim, ben merak ediyorum, sen hareket ediyorsun. Göz görmezsin burada. Tamam. Ha, göz görmezsin burada. Arkadaş, sen göz görmezsin burada. Benim yolda çekeceğim. Bana yol verir. Bana gelirse damadan anlar. Bana yol verir. Bana gelirse damadan anlar. Yok yok, bırakma Allah. Hamsın geri kaçar. Hep gökyüzünden ev yap. Eşiğin başıda, uşaqlar yarısı bir yanda kalıp, kestler uşaq o yanda kalıp. Bu ne alsına cavlı vəziyyətdir mənim başımı çıxır, milletin bir günə salıblar. Şehrecik mi? Barışı şeyle, arayla. Arabi Erbaş'ın arabi. 15 yıllar bana bak. Cazı olmayacak şehre, Sungay'da. Ben şehre Sungay'da gittim de bak. Ben kariyere girdim buraya. Bende olanlarımız bir sabah gün için bağlı olmalıydı. Tam dediler saat 12'ye çıkmıştı. Şimdi yarı yoldan bir bölümdü. Şimdi muhafızda işleyirəm. Nükle görevliğe dövrət var. Ayın 19'una saat 12'ye değil. 00'a değil. 19'u saat 12'ye değil. Saat 12'ye, 19'u. 19'una da indi keçmişik. 1 saat 50 dakikadır keçmişik ayın 19'una. Hələ saat 12'ye. Hələ bir gün vaxtımız var. Yarım gün vaxtı. Sənədlər var da. Bu təsdiq eləyir ki, bu insan həqiqətən Bakıda yaşayır. O da nədir? Qaz şot çıxır, işıq şot çıxır. Biz gecə saat 3-də gəlib çıxmışıq. Qaz sayğazlarını ödəniş etməyini sizin Bakı qeydiyyatı olduğunuzu göstərən sənəd deyil. Onu necə, yəni adiyyatı qurumda necə müəyyən eləyə bilər ki, siz Bakıda qeydiyyatı var? Bu mənim, bak bunu görürsən oxuyun. Ben göstərəm sənə, Hüseynov Pərviz. Görsən, bak bu mənim işıq çəkimdir. Başa düşsən. Yani ben size deyim, herkes... Bu sayğac benim adımadır Bakıda. Ben size başa yani, düşürüm. Yani herkes eline bir sayğac gəbzi götürür. Şəxsiyyət vəsiqəsi var. Herkes eline bir sayğac gəbzi götürür. Yani Bakıda serbest girə biləcəksin, onda bu karar niye verir? Yani bu... Bak, bir de benim düzgün başım. Kardeşim, gör ne derim. Biz 2 saat gecikməmişik ki. Nəzərə alınmalıyız. Yox, biz 2 saat gecikməmişik. Biz 5 dakika, 20 dakika gecikmişik. Buna göre adamın ailəsindən ayrı olmalı. Ben 2 saat 3'te gelmemişim ki, 4'te gelmemişim ki. 15-20 dakika göre bizi saklamışlar. Şumqayıt vətəndaşı. Çok bir qeydiyyat Şumqayıt değil mi? Bakın bir tane. Qeydiyyat Şumqayıt. Siz qeydiyyat Şumqayıt size gidə bilərsiniz. Şofir rayon... Şəxsiyyət vəsiqəsi olduğunu bırakmıyorlar da. Siz keçin yolun öbür tərəfdə, zəhmət olmasa gələn bütün maşınlara əlləsət, saxlasat, yəni taksiyle gələ bilərsiniz. Yəni sizin baş şəhərinə və yaxud Sumqayıt şəhəri ərazisində girməyinizə məhdudiyyət qoyulmuyor. Şəxsiyyət vəsiqəsi olduğuna onda qalmalıdır da. Nəqliyyat vasitəsinin sürücüsü rayon qeydiyyatındadırsa, o bırakılmıyor. Onun da ölçüsü Bakı şəhəri ərazisində, Sumqayıt şəhəri ərazisində bırakılışına qadağan qoyulmuyor. Ama siz gedə bilərsiniz. Ben bir yaşımda, yaş yarım yaşımda, şu an ben evdeyim, ben maşından boşaldım, taksi çağırıp oradan keseceğim. Siz oradan herhalde emşanınızı götürüp, yani diğer nakliyat vasitəsiyle, Bakı istiqamətində hareket edilir, diğer nakliyat vasitəsiyle öz mənzilinizə gələ bilərsiniz. Sizin Bakışehri veya Sumqayıçehri arasında girdiğinizde qadağan koyulur. Yok, yok, sürücü gələ bilməz. Maşının şəhər qeydiyyatındadır. Ailəm hamısı şəhər qeydiyyatındadır. Uşaqlarım, yoldaşım, üstürəm şəhər qeydiyyatındadır. Mən indi rayona gedirəm. İndi qayıdacaq dala salam. Yəni, mən özüm rayon qeydiyyatında olduğuma görə, mən ailəmlə gedən mələm eyni yerdə yaşıyorum. Yəni, zəhsizlərimiz hamısı. Konkret olaraq qərar verilib ki, rayon və şəhər qeydiyyatı olan bu qərar deyil, valla bu qərar deyil. Yox, indi mən qərarın sırrını etirazı edirəm. Sizin evladınız, bəli, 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 b
5 gün qabaq verərdi. 5 gün sonra verərdi zaman. Siz rayonda qeyd etdiniz. Məsələ də ona keç bir keçmir. Valideyni yoxlamağa şamil deyil, əziz qardaşım. Mənim ailəm şamil. Yarısı Bakıda qalıb, mənsə burada küçədə qalmalıyam. Səhər səhər getmişik, qalası yerimdə qala qaçmış. Gedib valideynimizə bayramlaşıb, bayramlaşmışıq. Bunlar yolu bağlı, kolunda çözülür, maşınları güç. Burada hiç sevim yoktur ki, ben kendim kaydım üstede kalırım. Allah şoktu, Bakıda yaşadığımı müəyyən eləyirəm, eləyən sənədim var da mənim, sənədimi verim. Amma mənim ki, qaydansın yerim yoxdur, küsədə qalıram. Kimə göstərəm, biz ona işəyəm. Mən elə bir gəlmişəm, öz başına buraq. Onsuz da ki, bana, burdan da kesən qabaq sən qaytasın. Hər yer qosar bir gəlmişəm. Bırak onları. Canı bana qaytasın, Harun. Gəlin xeylə xoğun. Hə, apar. Yalvarma, Ali. Niyə? 5 gün 4, 1 saat qınaq, mən ona yolda olmuşam, məlumat verilir. Ali, mən yağışdan, qardaş, yağışdan addım asfaldır. Yağışdan, qardaş, addım asfaldır səlləndir, mən 2 saatdan qalan gəlk içərdim. Buyur. Hayır, görmür, gəlat belə qoyacaq, bir qırdan qoşdur, sən dala qayıtmaz, başqasının gəldi. Cavab, gəlin, gəlin, divaqlar, çatı yeyim, mən Aç yolu! Ver yol ver! Aksakal! Hemen! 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 Hemen!